Torpaqlarımızın işğaldan azad edilməsi ümumrespublika əhəmiyyətli siyasi məsələdir. Bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev deyib. Onun sözlərinə görə dəmir yolu xəttinin və nəqliyyat vasitələrinin açılması ilə Dövlət Sərhəd Xidməti ilə Dövlət Gömrük Komitəsinin əməkdaşlarının birgə işi təmin olunacaq. O, eyni zamanda aşkarlanan narkotik vasitələrlə bağlı da açıqlama verib. Sadəcə aprel ayında 730 kilogramdan artıq narkotik vasitə həm Astara, həm Biləsivar Gömrük İdarəsi postları tərəfindən qaçaq maşınlıq yolla Azərbaycan üzərindən keçirilməsinin qarşısı alınmışdır və bu cür əməliyyatlar mütəmadi bizim əsas vəzifələrimizdir.